xəbərə keçməzdən öncə kanalımıza abunə olun və bildirimləri açın ki, ölkədə və dünyada baş verən xəbərlərdən anında xəbərdar olasınız. Sizə rəhmət olmasa videonu bəyənib fikirlərinizi... Hazırda biz Gəncə şəhər sakini Əsgərova Acun Ferman qızının mənzilindəyik. Acun xanımın müraciəti əsasında gəlmişik qurumuna. Acun xanımın müraciətindən ibarətdir ki, tanıdığı bir xanım tərəfindən aldadılaraq bankdan Acun xanımın adına pul götürülür. İndi də həmin xanım bank ödənişlərini eləmək istəyir. Bankda yığılan məbləğ artır. Demək 3560 manat artıq müəyyən bir həddə çatır. Bank pulunu tələb edir. Acun xanım həmin ödənişi etmək iqtidarında deyil. Ona görə bizə müraciət edib ki, bu işlə əlaqədar olaq Acun xanıma köməkliyimiz edir. Acun xanım, indi sizdən xahiş edirəm, bax bu Lana xanım deyirlər. Lana xanımla necə tanış olmuşsunuz? Hansı şəraitdə tanış olmuşsunuz? Və necə oldu ki, bu xanım sizə təklif elədi ki, bankdan pul götürək sizin adınıza, ancaq mən ödəyəcəm. Yəni, belə bir şey boynuna görür. Deməli, mən 91 xanımla tanış oldum. O mənə evlənmə dəvət elədi. Mən də bu evlənmə dəvət sonra mən Əsgərova Acun Ferman qızı Gəncə şəhəri Vaqif küçəsi 7-ci nömrədə yaşayan xanım. Tək yaşayan hal-hazırda heç kəsim yoxdur. Mən bir xanımla tanış oldum. Getdim onların evinə, məni dəvət elədi qonaq. Getdim, biz bir yaxından bir dost oldum. Neçə vaxtdır mən onlara getdim, gəldim. Bir yaxın bir rəfiqə kimi dost olmuşdum. Bu aradan bir neçə vaxt keçəndən sonra mənə bir belə təklif elədi ki, Acun xanım, sizdən sizin adınıza bu boyda sizin adınıza pul götürəcəm. Amma inanın ki, mən o pulu özüm biləcəm. Sizin heç nə sizə heç kim heç nə deyə bilməz. Mən də aldatmaq nəticəsində onun sözlərinə inanaraq yəni bu bank kreditindən əlaqədar sizin maliyyə çətinliyiniz olmayacaq. Hamısını özünə edəcəm. Yəni bu öhdəliyi özlərinə götürdü. Belə bir mənə müraciət elədi. Mən də buna inanaraq bunun sözünə mənim davetiyamı qazandıq üçün mən də inandım buna. Bu da aldatmaq yolu ilə məndən 3000 adına kredit pul götürdü, mənə borç çəkdirdi. Mən burada baxıram 3560 manat. İndi biraz da bəlkə də artıqdır. O vaxt 3000 götürdü. 3000 nə qədər götürmüşdü? Mənim başım çıxıb onu böyük bir şeydə. Yox, bunu istəyirəm Acun xanım. Kreditin məbləği 3560 manat. Yəqin ki, burada da sizi aldadı. Bu əsas məbləğdir. Eləmi? Yəqin ki, burada da sizin əsas. Bəli, mənim başım çıxmadığı üçün saf bir insan olduğum üçün mən valla gecikmə heç kimin pulunu almağa alanda da qaytarmağa şərtilə mən yataq bilmirəm həmin pulu qaytarmalıyam həmin. Bu qıza mən neçə vaxtı gedirəm, gəlirəm, məni bankdan narahat edirlər, gəlirlər qapıma, məni narahat edirlər ki, bu pulu ödəməlisən, sən pul çəkirsən, sən verməlisən. Mən də elə imkanım yoxdur, tək qalmam, köməyim yoxdur, özüm bir ailə borcum var. Ancaq özüm də bir telefon götürəcəm, onu ödəyirəm. Mənim işığım da qazım, hamısı bunlar okulla mən ödəyirəm. Mənə başqa yerdən gəlmirəm, yoxdur, imkanım yox, işləyəm, mən yaşlı bir insanam. Mən bu yoluna mən adıma pul götürüb, sonra qardaşımı qoşub mənə bu alınmam etdi. Göndərib, bankdan pulu götürüb, heç mənim əlim olmaq, incə qolmaq, qol çəkdiblər, bir də şey, onların özü... Qardaşımın adına birisi... Mən bu məhzədini bakıdım alıqdım. Sadəcə özü istəyirdi. Başdan həmin o məbləği götürəndə iş dəfə onda görmüşsünüz qardaşını. Bəli, yox qardaşı da onlarda qalır. Bilirəm.
Siz qardaşını Banca Generali'ye o... O apardı məni, o çəkildi. Burada heç bak, orada yəqin ki kamera var. Baksalar görürler ki, heç mənimle bu dönüş adıca bana o çəkildi. İndi də necə vaxtıdır, gedirəm, gəlirəm. Mənim burada, gəlib baxımda mənim narahat edirlər, mənim bu tələb edirlər. Mənim də imkanım yoxdur, tək qadınam mənim. Ancaq gücüm, mən onunla, nədə onları kartla mən duvarım. Başqa yerindən gəlirim, yoxdur, heç kəsim yoxdur. Özünüz də bilsin. Mən həftələrlə, aylarla çörəksiz izlərim. İnansız, gedəyim burada, çəkin mənim evimdə bir kebab edə çörək var. Biz evimdə heç nəyim yoxdur. Burada baxsaq, mən harcım. Neyim, məcburam. Başqa yerdə imkanım yoxdur işləməyə, gücüm yoxdur. Burada göstərir ki, 30-u Mart 23-cü ildə ilk ödəmiş olmalıdır. Demək, aprel ayında pul götürdük, yəqin ki, belə başladı ödəmli. 30-u mayda ödəniş günüdür. Yəni, bu vaxta qədər heç bir dəfə olsun, bancaq ödəniş olmur. Xeyr, bu yaxınlardan gəlmişəm, mənə belə kağız gəlmişdi. Bu pulları ödəməsən sizin kartınızdan bulunursam çıxılacaq. Bəs mən nə ilə dolanım? Mən çörək üzrə əsrət qalmam. Mən necə edəcəm? Qalmışam belə. Ona görə də sizə müraciət elədim ki, mənə bir kömək eləsin. Mən bacara bilmirəm. Neçə vaxt gedirəm, gəlirəm. Gedirəm, ağrıram, deyirəm, deyir, get ürəyində fikirləş, madəmə. Get harda neynirsən, deyirəm, özüm bilərsən. Bunu özüm bilərsən. Yəni, boynundan atır ödəmişi, boynundan atır. Boynundan atır, vermək istəmir. Mən də qalmışam belə çarəsiz bildim. Məcburam ki, kiməcə müraciət edim, öz dərdimi bildirməyə görə. Başqa bir yolum yox. Aydındır. Demək, Aydın xanım, biz sizi dinlədik. Hər şey aydındır. Məsələnin məğzini öyrəndik sizdən. Ümid varam ki, narahat olmağına dəyməz. İnşallah. Çünki dövlətin siyasəti var, dövlətin hər bir vətəndaşa yaxınlaşması var. Səmimi olaraq. Dövlətin hüquq mühafizə orqanları var. Yəni, özbaşınalığa bu dövlətdə yol verilmir. Eləcə də bu işlərdə özbaşınalığa yol verilməyəcək. Mütləq sizin bu işlə əlaqədar olaraq hüquq mühafizə orqanlarından müraciət olunacaq rəsmi olaraq. Kim onlar bir ölçü götürsünlər? Dövlətin siyasəti ondan ibarətdir ki, hər bir vətəndaş evində, küçədəsə küçədə, yəni bir rahat bir şəraitdə yaşasın. Mən dövlətimə inandığım üçün sizlərə müraciət elədim. Təşəkkür edirəm ki, mən müraciətimi eşidib gəldiyinizə görə sizə çox təşəkkür edirəm. Allah sizləri qorusun, yaxşı ki, sizlər varsınız. Bizim çətin günlərimizə, anlarımızda qadınıza köməkimizə gəlsiniz. Allah sizdən razı olsun. Sağ olun, Allah sizdən də razı olsun. İnşallah, hörmətli izləyicilər, sizdən də mən İnform Xəbər TV-nin xüsusi müxbiri Dağcıoğlu Dayıoğlu və İnform Xəbər TV-nin rəhbəri Azər Qulayaroğlu. Mövzunu, necə deyərlər, bu problemi diqqətdə saxlayacaqdır. Qarşı tərəfin də fikrini öyrənmək üçün daim hazır İnform Xəbər TV olaraq.